Hani fikirler şimdi kim korumalı torpağı? Bül, hamının arasında, başlı da, namusu da, gayreti de bu torpağı... 43 gün davam edən vətən müharibəsi nəticəsində Azərbaycan öz dədə-baba torpaqlarını mənfur düşməndən xilas etdi. Torpaqlarımızın işğaldan azad edilməsində Azərbaycanın vətənpərvər oğulları canlarından keçiblər. Vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızdan biri də Səmədov Hüseyindir. Keçirdiyimiz hər gün tarixə dönür. Tarixə yazılan günlərin hamısı yadda qalan olmur. Elə günlər var, onlar unudulub gedir. Elələri də var ki, onlar heç vaxt unudulmur, yaddan çıxmır. Belə günləri unudulmaz edən qəhrəmanlardandır şəhidlər. Allah vətən və millət yolunda öz istəyi ilə canından keçməyə razı olan insanların fəth etdiyi ən yüksək, ən şərəfli zirvədir şəhid olmaq. Səmədov Hüseyin Müşfiq oğlu 30 avqust 1997-ci ildə Axs rayonunda anadan olmuşdur. Atasını hələ uşaq yaşında itirməsinə baxmayaraq, Hüseyin ailəsinə min cür əzab, əziyyətlə işləyərək dolandırırdı. Çox zəhmətkeş idi. Tarixi bilmirdi Hüseyin, lakin zəfər tarixini yazanlardan oldu. Hüseyin həm parta yoldaşım, həm sirdaşım, həm də qardaşım idi. Onun yoxluğunu hələ də qəbullana bilməsəm də, təsəllim Hüseyin arzusunda olan məqamdadır, Allahın dərgahında. Səmədov Hüseyin Müşfiq oğlu Axs rayon 2 saylı tam orta məktəbində təhsil almışdı. Mən Hüseyini illər sonra, şəhid olmazdan bir ay əvvəl yenə eyni yerdə, eyni məkanda oxuyub boya başı çatdığımız öz məktəbimizdə gördüm. Hüseyin heç dəyişməmişdi. O uşaqlıqdakı Hüseyin idi. O dindar. O ağıllı, o kamalı Hüseyin idi. Bir şeyə təəssüflənirəm ki, Hüseyin dedi ki, yaxında yenə görüşərik. Lakin görüşə bilmədik. Onun şəhid olduğunu eşidərkən çox pis oldum. Çox təəssüflənsəm belə qürurlandım. Çünki Hüseyin o zirvəyə layiq bir övlad idi. Canlarından keçməklə xalqın qəhrəmanlıq dastanına, azadlığını canı ilə qazanıb, qanı ilə yazanlardır şəhidlər. Onlar xalq qəhrəmanı olaraq, zəncirlərini qıraraq, zülmətləri yararaq, xalqı işıqlı sabaha aparan, ölümləri ilə ölümsüzlük qazanan, əbədiyyətə qovuşmuş bəxtiyar insanlardır. Şəhidlər bizim həm niskinimiz, kədərimiz, ürək ağrımız, həm də qürurumuz, viqarımız, fəxrimiz, ölməzliyimiz, örnəyimizdir.